Artıq hardasa bir 15 dəqiqədir ki, bizim üzümüzdən xoşbəxtlik təbəssümü getmir ki, getmir, tərk eləmir bizi. Niyə? Çünki studiyada elə şirin uşaqlar var. Ay Allah, elə şirin uşaqlar var, maşallah, Allah saxlasın. Ürəyim gedir də uşaqlarca. Həmişə deyirəm ki, aparıcı olmasaydım, bağçada işləyərdim. Ürəyim gedir balaca uşaqlar üçün. Çox şirindir və çox səmimidirlər. Başa düşürsünüz, hələ ki, həyat onları körləmir. Yəni, necə vardılar, elədirlər. Səmimidirlər, hər şey səmimi söyləyirlər. Deyirəm ki, doğrudan da bizim oxşar cəhətlərimiz var sənə. Mən həmişə fikirləşirdim, mən ki, televiziyada aparıcı olmasın, bir güman ki, baxıcı açardım. Doğru da. Hə, sən orada müəllimə işləyərdin. Yaxşı pul qazanardın. Gəlin keçid alaq bizim uşaqlarımıza söhbətimizə. Çünki hal-hazırda çox maraqlı bir söhbət olacaq. 4-cü Tiamu 2019 Mega Beyin Olimpiyadası Mega Beyin. Belə bir cizgi filmi də var. Və bilik yarışı 2 saat yarım ərzində 3 yaş qrupu üzrə keçirilib. Olimpiyadada 42 uşaq iştirak edir. Təbii ki, bu uşaqları indi sizə təqdim edəcəyik. Siz özünüz də təəccübləyəcəksiniz doğrudan. Yəni, və böyük məmnuniyyətlə əvvəla İradə Xəlilova ona təqdim etmək istəyir. Tiamu Kids mərkəzinin Azərbaycan üzrə nümayəndəsi. Xoş gördük sizi. Xoş gəlmişsiniz. Necəsiz? Sağ olun, təşəkkür edirəm. Və uşaqları təqdim edirik. Başlayaq balaca xanımımızdan. Zəhra Nəcəfzadə. Sabahınız xeyir, xoş gəlmişsiniz. Zəhra. Həsən ağa, Məlikzadə. Kimdir? Əlini qaldırırsın. Zəhmət olsun. Necəsən Həsən ağa? Yaxşı. Zəhranın yanında əyləşən Seyfulla Əli Hüseynli. Sabahınız xeyir, xoş gəlmişsiniz. Və elə Seyfulla ilə Həsən ağanın yanında olan Ədalət xan kişi. Sabahınız xeyir sizlə, xoş gəlmişsiniz. Çox sağ olun. Çox ciddisiz, şoxla. Amma hiss olunur ki, özlərini saxlayıblar, gülmək istəyirlər. Həyəcanlıdırlar yəni. Gəlin biraz, İradə xanım, danışaq bu Tiamu 2019 Mega Beyin Olimpiyadasına. Amma öncə, ağa, mənə çox maraqlıdır İradə xanım. Niyə məhz Tiamu? Çünki bildiyimə görə Tiamu mən səni sevirəm deməkdir. Bəli, italyanca səni sevirəm. Hə, italyanca səni sevirəm, hətta məşhur filmlə. Mahnılar var, mahnılar var, Umberto Tozzi'nin bir mahnısı var, Tiamu. Bizim şirkət Türkiyənin şirkətidir, biz onun Azərbaycandakı təmsilçisiyik. Sözün açıqlaması, Tiamu hərflərin açıqlaması Türk İlk Öyrətim Abaküs Matematik Okulu deməkdir. Abba! Bunlar da dahi riyaziyyatçılardır. Abbreviatura imiş bu. Bəli, baş hərflərinə uyğunlaşdırılıb Tiamu olaraq adlandırmışıq. Olimpiyada haqqında danışım. Bizim artıq 4-cü olimpiyadamız olub. Ümumiyyətlə, bu olimpiyadaların keçirilməsi uşaqların həqiqətən də dünya görüşünə, intellektual səviyyəsinə, ondan sonra sosiallaşmasına, cəmiyyətə adaptasiya olmasına çox böyük köməklik eləyir. Və hər qalib uşaq hər dəfə özü lider hesab eləyir. Və bugün hətta biz bura gələndə belə o kubokların əllərindən vermirdilər ki, mənimdir. Yəni, artıq bu liderlik onları dərslərində də həqiqətən qat-qat müvəffəqiyyət faizini artırır. Çünki bilirsiniz də, özgüvən olmayanda uşaqlar biraz dərslərdə də zəif olurlar, bildiklərini də belə qarşı tərəfə ötürə bilmirlər. Ümumiyyətlə, bizim olimpiyadamız Sumqayıtın 70 illiyinə həsr olunmuşdu. Heydər Əliyev adına mərkəzdə keçirildi və bayaq söylədiyiniz kimi 42 uşaqdan ibarət olimpiyadaydı. Və bu olimpiyadada yaş qruplarına bölünmüşdü uşaqlar. Məktəbə qədər hazırlıq yaşlı uşaqlar idi. Bizim həmən proqramda iştirak eləyən uşaqlar. Hansı ki, onların 5 yaşı var. Bunlar hələ məktəbə getmirlər. Əksəriyyəti 5 yaşlı uşaqlardır. Hətta biz keçən il Sumqayıtda, demək, Cümhuriyyətin 100 illiyi ilə bağlı keçən ilki olimpiyadamızda hamısı 5 yaşlılar idi. Azərbaycanda ilk dəfə idi ki, 5 yaşlı, sırf 5 yaşlı uşaqlarla olimpiyada keçirilirdi. Bu olimpiyadamızda da uşaqlarımız çox aktiv oldular. 3 yaş qrupu iştirak elədi. 5 yaş dediyim kimi 20 dairəsində hesablar aparırdı. Sonra var idi bizim 6-10 yaş arası uşaqlarımız. Onlar 2-3 rəqəmli ədədləri hesablayırdılar. Bir də məzunlarımız var idi ki, onlar artıq bir 5 il əvvəl kursumuzu bitirib, amma bildiyi o hesablamaları unutmayıblar. Və inanın ki, bu uşaqlar o qədər belə gözəl mübarizə gedirdi orada. Ən güclü uşaqlarımız da qazandı və mən sadaladığım həmən rəqəmləri uşaqlar 150 misal 4 dəqiqəyə həll edirdilər. Baxın, 5 yaşlı uşaq 150 misal 4 dəqiqəyə həll edirdilər. Bravo. Və
Bizim, aferin. Bəli, indi bugün onu nümayiş etdirəcək, biz canlı olaraq kalkulyatorunu göstərəcək. Bilirsiniz necədir? Önəmli olan bu hesab deyil. Əslində ilk görüntü bu olur ki, uşaqlar necə sürətlə hesablayır. Bəzən çox vaxt deyirlər ki, uşaqlar əllərin belə-belə eləyirlər, onlar orada neyin illər? Abaküs deyilən bir alət var, bu ümumiyyətlə bunun kökü Yaponiyadan gəlib. 5-ci minillikdə dəniz ticarəti zamanı keçib Avropa ölkələrinə, daha sonra isə yayılıb hesablama belə deyə, metodikası kimi bu proqram və bugün... hamı bu proqramı sürətli hesab kimi bilir. Amma tam əksidir. Bu proqram beynin gimnastikasıdır. Necə şahmat var, bəli. Beynin gimnastikasıdır. O da beyni açır və bu da beynin gimnastikasıdır. Belə-belə göstərir yalnızda. Bildiyimiz kimi beyində 100 milyardlarla hüceyrələr var ki, onlar aktiv deyil. Bu proqram hər iki beyin yarım kürəsini istifadə edərək uşaqlarda güclü yaddaş yaradır. Güclü yaddaşı olan uşaqlarda artıq məntiqi təfəkkür, dərk etmə, anlama, bugün bilirsiniz də, məktəbdə uşaqlar adi məsələ həll edirlər, 3 dəfə, 4 dəfə oxuyur, onu anlaya bilmir. Amma bu proqram sayəsində uşaqlar, belə deyək də, bu 5 yaşlı uşaqlar var, bunlar bugün məktəbə getməsələr də 300-ə yaxın ingilisindən söz keçiblər. Yazıdan demək 80, bir dəqiqədə 80-100 söz oxuyurlar. Bundan başqa 3 mərhələli riyazi hesablamaları çox asanlıqla həll edirlər. Sual verə bilərsiniz ki, bu necə ola bilir 5 yaşlı? Sırf mental aritmetik proqramı sayəsində beyin açıldığı üçün. Siz bunları hara tapmasınız? Bunlar bizim Sumqayıtın gözəl, şirin gül balalarıdırlar. Yeri gəlmiş ki, bir söz deyim, indi ara sıra qayıdıram əlaçı verilişinə, sorry. Bizim İctimai Televiziyada yayınlanır əlaçı verilişi, onun aparıcısından və orada düzdə 10-cu, 11-ci sinifləri iştirak edir, yəni bu uşaqlar. Amma Sumqayıt, həqiqətən Sumqayıt fərqlənir. Yəni, əvvəla daha çox iştirakçı olur Sumqayıtdan, daha çox uşaq məktəbli qoşulur bizim verilişə. Bundan başqa, bir-ikili uşaqlardır. Bəli. Adətən, əgər Sumqayıtdan kimsə varsa, 12 nəfər arasında adətən gəlib finala çatır. Bəlkə də qalib olur və bir də ki, yenə də daxildən çox rahatdılar və azaddılar Sumqayıt uşaqları. Bu uşaqları götürəndə, təbii ki, sizin quruma, nə cür seçirsiniz, nə cür onlar daxil olurlar? Yoxsa istənilən uşağı götürsünüz, sadəcə özünüzü inkişaf etdirirsiniz? Bu sualı çox insanlar verir. Hətta biz dəfələrlə, mən ümumiyyətlə İctimai Televiziyanın rəhbərliyinə öz təşəkkürümü bildirirəm. Biz sizin kanalda dəfələrlə canlı efirlərdə uşaqlarımız öz bacaqlarını nümayiş etdiriblər və bugün də bu imkanı yaratdığı üçün yeri gəlmişkən mən rəhbərliyə çox-çox təşəkkür edirəm ki, baxın, bu cür bacarıqlı uşaqları üzə çıxarırsınız, onları təqdim edirsiniz xalqa. İnanın ki, biz heç uşaqları seçmirik. Onlar sadəcə, bu ən çox 5 yaşlı uşaqlarımız məktəbə qədər hazırlıq proqramına gəlirlər. Və biz o əslində mən çox istəyirdim ki, bu mental aritmetik proqramı Yaponiyada 8 il məktəblərdə tədris olunur. Siz Yaponların hesablama sistemini görsəz, dəhşətə gələrsiniz. O qədər sürətləndi ki, çünki Rusiyada özəl məktəblərdə, Qazaxıstanda özəl məktəblərdə tədris olunur. Mən çox istəyirdim ki, bu bizim Azərbaycanda da məktəblərdə tədris olunsa, bütün uşaqlar, inanın ki, 11-ci sinifə qədər oradan da bitirəndən sonra yüksək balından uşaqlar məktəbi bitirmiş olurlar. Gəlin, bax, onu həyata keçirək. Canlı olaraq izləyək. Canlı olaraq göstərsinlər. Bayaqdan fikir verirəm. Deməli, Zəhrə oturub sakit. Demək olar, tərpənmir. O, biz uşaqlar da... Çox həyəcanlı. Həsən ağa! Diyanmır, maşallah. Bir yerdə, belə eləyirsən, gəh belə eləyirsən, tırnaqların hamısını yedin. Bir aktiv uşağımızdır. Maşallah, aktivdir, hə? Təbəsində. İstəyirəm, nəsə bir eləyəcəyim. İstəyirəm, mən uşaqları təqdim eləyim. Bizim bu olimpiyadada var idi super çempion, bir də hər qrup üzrə 1-2-3-cü yerlər kubok medalla təltif olundu. Seyfullah bizim super çempionumuzdur. Yəni, Allah qoysa, bundan da çox uğurlar əldə eləyəcək. Onunkidir o kubuk qarşısında? Ən hündür kubuk, bəli, onunkidir. Sonra birinci yerin qalibi Zəhradır, mən onu xüsusi qeyd eləmək istəyirəm. İnanın ki, bax, bu proqramın müddəti bir ildir, toplama çıxma bölümü. Zəhra çox iddialı qızdır və anası gəldi mənə, dedi ki, İradə xanım, biz məktəbə qədər proqrama da gec qatılmışlar əslində. Mənə dedi ki, biz alıb qoymuşduq ucu kubukları belə hamısın. Dedi ki, Zəhra görüb burada, deyir ki, mən o kuboku qazanacam. Mən hətta istehzayla biraz gülümsündüm ki, hə, inanmadım da. İnanın ki,
Bir ay gərgin olaraq çalışdım. Mən o valideynə də təşəkkür edirəm. Bir ayda bir rəqəmli ədədləri bitirdim. Mən özüm heç, çünki 12 aylıq proqramdır. Keçdi iki rəqəmli ədədlərə. Bir gün də anası gəldi ki, siz inansız Radı xanım, deyir, o kubuk mənim olmalıdır. Və artıq 3-4 rəqəmli ədədləri başlayıb hesablamağa. Ən qısa sürətdə bitirdi və bizim 10 ay məktəbə qədər proqrama qatılan uşaqlar yer tutmadı, birinci yerdən söhbət gedir. Zəhra birinci yerin qalibi oldu. Yəni fikir verin, yəni, ambisiyalarla fikir verin. Məqsədli olaraq qoşuldu və qalib oldu. Çox keçən qızdırdı. Və digər uşaqlar? Digər uşaqlar da Ədalət ikinci yerin qalibidir. Həsən Ağa da üçüncü yerin qalibidir. Digər uşaqlarımızı gətirə bilmədik, yerlər tutan. Və bugün biz istəyirsiniz əvvəl o kiçik 5 yaşlarla hesablamanı aparaq, sonra keçərik Seyfullah Əliyə. Seyfullah Əli hələ deməsin. Oturan yerdə eləsinlər də, hə? Bəli, bəli. Hazırsınız uşaqlar? Mən də öz kalkulyatorumu açdım. Mən də baxıram, hə. Siz deyin. Əvvəlcə tək rəqəmli ədədləri hesablayacağıq. İstənilən rəqəmi deyəcəm. 6, 9, 8, 5, 7, 9, 3, 6, 5, 4, 6, 2, 8, 8, 7, 3, 9, 8, 5, 1, 3, 4, 6. Cavabımız? 132. Cavab 132. 132. Bəli, məndə də 132. Bravo. Bravo. Söhbət sürətdən gedir abi burada. Yəni sürət olmasa, sürət olmasa asandır, rahatdır. Yəni bir-bir gəlsə. Amma burada söhbət sürətdən gedirsə, bravo. Biz hələ sürət eləməmişik. Bu hələ onda bir az sürət eləyin. Getdik. Mən yəqin sizə çatdırmayacağam. Level 2, getdik. Çatdırmayacaqsınız təbii ki. Hamı hesablasın, indi efir həyəcanı da ola bilər. Bir də bu sürətlə etməli deyillər. Sadəcə edə bilirlər. O iki uşaq hələ ki, Zəhra ilə Seyfullah qatılmır, düzdürmü? Yox, Seyfullah qatılmır, çünki Seyfullah ümumiyyətlə 4-5 rəqəmli ədədləri hesablayır. Gəlin bu iki uşaq, sonra iki uşaq olsun. Buyurun, siz ikiviz, sonra da siz ikiviz eləyərsiniz. Başlayaq. Siz bura baxmırsınız, o yana baxırsınız. 8, 8, 6, 9, 5, 5, 3, 2, 2, 9, 7, 4, 4, 5, 6, 8, 3, 6, 9, 9, 8, 7. Cavabımız? Cavab? Deyəsən, çox sürətlə dedim. Çox sürətlə dedim. Eyb yox, bir az sürət azaldı. Mən heç nə qədər eşitdim. 124 demiş, nə qədər oldu? 133 idi. Amma çox sürətlə dedik. Təkrar bir də deyəcəm. Diqqətli olaq, diqqətli olaq. Gərək o birisilərdən soruşardı, onlar eləmiş olacaq. 5, 6, 3, 2, 2, 9, 8, 7, 9, 4, 1, 6, 8, 5. Cavab? 75. Doğru cavab? 75. 75. Doğru cavab. İndi iki rəqəmləri eləyək. O birisilər də eləsin. Seyfullah daha güclü sürət, daha sürətlə verəcəm. Zəhra, sən elə qızım. O biraz həyəcanlı qızımızdır əslində. Yox, bayaqdan eləyir o da. Başla Zəhra. 8, 8, 6, 3, 3, 5, 2, 4, 4, 7, 9, 3, 6, 5, 2, 9, 9, 8. Zəhra cavab? 101. 101, super. Doğru cavab baxa bilərsiniz. Cavab 101. Birinci yerimizin qalibidir. İndi gəlin iki rəqəmləri. İki rəqəmli. Hazırsınız uşaqlar. Seyfullahın sonunda yoxlayarıq. Əslində, bunlar o proqramda məktəbə qədər də bir rəqəmlərlə bitiriblər. Amma o qədər güclüdürlər. İkini də eləyəcəklər, üçü də artıq. 39, 65, 42, 77. 223. Doğru cavab. Buyurun, baxa bilərsiniz. Aha. Su? Aha. Şokda. Aha. İndi üç rəqəmli ədədlər deyək. Üç rəqəmli. Üç rəqəmli, bəli. Sən başa düşürsən, Seyfullah saxlayıblar dördə. Seyfullah ürəyə belə biraz daha çırpınır ki, tez mən deyim. Siz istəyirsiniz üç rəqəmləri siz deyin. Yox, deyin, siz deyin. Yəni, siz deyin, siz daha tez deyirsiniz, deyin. Üç rəqəmli biraz yavaş deyəcək, deyə bilərsiniz. İki dənə üç rəqəmli ədəd deyin, toplasın, buyurun. Yaxşı, okey. Deyim, siz hesablayırsınız orada? Hə. İki dənə. İki dənə. Üçü, dördü də eləyə bilirlər. Sadəcə canlı efirdir də. Birdən özlərini itirərlər ona görə. Amma sonra istəsəz deyə bilərik. Bir, beş dənəsini də deyə bilərik. Amma iki dənə deyək, əvvəlcə baxaq. Buyurun. 250, 377. Cavab? 627. Supersiz. 627.
Bravo. Və və istəyirsiniz Seyfullah Əliyə baxaq. Hə, Seyfullah. Hazır ol Seyfullah. Mən bir şey qeyd edeyim. Bir də mən artıq bu proqramın belə deyək tədrisi ilə 2011-ci ildə məşğulam. Və hamı eyni şeyi təkrarlayır ki, uşaqlar bu proqramı bitirir, hesab yaddan çıxır və əslində bayaq dediyim kimi biz heç hesab öyrətmirik. Riyaziyyat sadəcə vasitədir. Beyni aktivləşdirir. Aktiv beyin hər şeydir. Bəli, ümumiyyətlə riyazi bacarıqları olan uşaqlara da bütün qapılar açıqdır, bilirsiniz, fənlərin qapıları. Yəni bəli, rahat mənimsəyirlər. Və Seyfullah biz 5 il bundan qabaq kursa qatılıb və hər olimpiadamızda iştirak eləyir və unutmayıb da. Seyfullah kimi çox uşaqlarımız var, bura gətirə bilmədik. Sadəcə o super çempion olduğu üçün gəldi bura. İradə xanım, mənə maraqlıdır. Baxın, deyirsiniz Seyfullah daha güclüdür, amma birinci yerin qalibi Zəhradır. 3 qrup üzrə idi, yaş qrupu. Bəli. 5 yaşlılar, 6-10 yaş, bir də məzun. Seyfullah gil 2 məzunumuz qatılmışdı. İlk Kin və Seyfullah az bir kart verirdik hər düz cavaba. Və çox maraqlı bir olimpiada oldu. Mən onu bir dənə qeyd etmək istəyirəm. Uşaqlar rəqs eləyə-eləyə, mahnı oxuya-oxuya, şeir deyə-deyə hesablar eləyirdilər. Və burada beynin hər iki yarım kürəsi işləyir. Axı hesab eləyəndə, eyni anda mahnı oxuduğunda hesab düz alınmaya bilər. Və bu uşaqlar demək olar ki, əksəriyyəti mahnı oxuya-oxuya, şeir deyə-deyə hesablar eləmişdir. Yoxlayaq Seyfullah. Yoxlayaq. Seyfullah, bir az sürətlə deyəcəm. Diqqətli ol, siz də hesablaya bilərsiniz uşaqlar. 3, 6, 6, 5, 2, 2, 9, 9, 8, 1, 1, 4, 7, 7, 8, 9, 6, 3, 3, 2, 2, 4. 4 dedim, 5 vurdum. Birini çıxın da. Yox, birini çıxın da. Birini çıx. Seyfullah, cavabı de, birini çıx. Ha? 106. Yox, yox, yox. Mən səhv elədim. Hə, bir də deyək. Okay, Seyfullah, diqqətli olaq. Seyfullah, diqqətli olaq. Bu bir məşq idi. Mən yüksək rəqəmləri deyirəm ki, biraz rəqəm çox alınsın deyə. Aşağı getmirəm 1-2-3-ə. 8, 8, 5, 5, 6, 6, 3, 3, 2, 9, 8, 7, 4, 4, 1, 9, 8. 8 və 9. Cavab Seyfullah. 105. Neçə? 105. Cavab 105-dir. Baxa bilərsiniz. Bir də yoxlayaq. Bir də yoxlayaq. Siz iki rəqəmli. İki rəqəmli Seyfullah. Getdik. 39, 52, 87, 41, 19, 33, 77. Cavab? 78. Mən Seyfulladan soruşum. Neçə? 348. Siz o sürətlə edə bilməzsiniz. Bunlar 5 yaşlardır. Bu sürətlə Seyfullah. 348. Doğru cavab. 3 rəqəmli ədədlər Seyfullah. 693. Siz demirsiniz uşaqlar, siz eləyə bilmirsiniz. Bu sürətlə o Seyfullahın dərsidir. Seyfullah, sən oyana bax. Ekran, bura baxma. Başla. 459, 852, 741, 335 və 669. Cavab? 3056. Doğru cavab. Bravo! Bravo uşaqlar! 4 rəqəmli deyəcəksiniz. Hoppa, 4 rəqəmli. 4 rəqəmli deyəcəksiniz. Neçə dənə 4 rəqəmli? 5 dənə deyək. 5 dənə 4 rəqəmli deyəcəksiniz. Super. Diqqətli olaq. İstəyirsiniz siz deyə bilərsiniz. Yox, deyin, deyin. Hə. Vaxtımıza da az qalır. 1269 3322 4157 1958 Bəsli Seyfullah. Birində deyim. 3354. Cavabımız? 140-60. Doğru cavab. 14060. 14060. Bravo. Super. Uşaqlar. Bravo. 5 rəqəmli ədəddə deyək. Mən şoxdam. Seyfullaya. Bəli, Seyfullaya. Deyək buna deyək. Bunu da bitirək. Bəli, 25963. Üstə gəl. 57928 83891 Super. Mən utanıram, mən çıxıram studiyadan, deyir, verilişi bağlayıram, hazır kinodaydı, hər şeyi bağlayıram, qapıları çıxıb gedirəm.
Biz vurmaq bu qədər sürətlə hesablaya bilməzdik. Yox, yəni mən həqiqətən utanıram ki, uşaqlar bu sənin halda bu texnikadır güman ki, hər rəqəmləri artıq burada hesablayırlar, cüt rəqəm, tək rəqəmlər. Abak deyilən alət var, orada hesablayırıq, sonra abak əl altından götürülür, o muncuqları belə daşıyırlar əllərində sadəcə. Yerə də. Bu köhnədə olan hesablama metodikasıdır. Bəli, amma orada 10 dənə muncuq var idi, burada 5 muncuqdur. Onu daşıma 9 formul var ki, uşaqlar onu sürətlə daşıya bilirlər. Mən istəyirəm bir vurma bölmədə göstərək. Sadəcə vaxtımız çox azdır, Qadıxan, bəli. Biz artıq, ya biz başa düşdük, bildik ki, uşaqlar çox istedadlıdır. Növbəti dəfə inşallah gələrsiniz. Mən bir şey olar deyim. Biz bu uşaqlarla Allah qoysa iyunun 22-si, 23-ü Türkiyənin Antalya şəhərində keçiriləcək beynəlxalq olimpiyadaya gedəcəyik. Bizim buradan 8 uşağımız bu uşaqlarda olmaq şərti ilə orada Azərbaycanı təmsil edəcək 1000 uşaqdan ibarət müxtəlif ölkələrdən orada uşaqlar olacaq. Biz çox iddialıyıq ki, bizim uşaqlar gələndə mütləq orada super çempion kubok medallarla vətənimizə dönəcəyik. Orada gözəl bir kompozisiya hazırlamışıq sarı gəlinlə bağlı. Orada vətənimizi təmsil etmək üçün bizə demişlər, hər ölkə bir milli yönümdə bir proqram təqdim eləsin. Siz də sarı gəlini. Biz də sarı gəlini və uşaqlarımız rəqs eləyə orada mental aritmetiklə bağlı. İnşallah ki, güman eləyir vətənə. İnşallah. Böyük uğurlar. Minnətdar sizə Rədə xanım. Təşəkkürlər. Uşaqlar, hamınıza təşəkkürlər. Əlaçsınız. Gələcəkdə uğurlarınız bol olsun. Biz də sevinək.